Lillaha a'budu mukhlisan lahu dini. Qaza namazı varmı? Qaza namazı var, əgər insan unudub qalarsa və ya xod yatıb qalarsa. Yatıb onun namazı ötürərsə var. Yoxsa bilə-bilə ötən namazın qazasının olması haqqında bir dəlil yoxdur. Ümumiyyətlə ihtilaf var daha yaxın olan budur ki, bir dəlil yoxdur. Çünki Peyğəmbərimiz sallallahu alayhi və sallam buyurur ki: "Mən namazı unutsam və ya unutsam, fəliyussəllihə izə zəkəra kim yatıb qalarsa və yax da unutarsa, xatırlıyan kimi qılsın. Fələ kəffarətuhə illə zəlik", yəni bunun kəffarəsi yalnız budur. Yəni xatırlıyan kimi qılmasın. Yəni nə deməkdir? Məsələn, insan oyanır gün doğandan sonra və deyir ki, artıq gecə gecə gecikmişəm, bir də yatır. Yəni yatmağını davam etdirir. Yəni buna bunun üçün kəffarı olmur. Kəffarı kimə aiddir? Oyanan kimi namazını durub qılana kəffarı sayılır və yaxud da unudub və sonra xatırlayıb, xatırlayan kimi qıldısa onun üçün kəffarı olur. Yo, əgər gecikdirsə bildiyi halda onun da onun üçün də kəffarı olmur. Deməli insan unutarsa və yaxud yatıb qalarsa, onu xatırlıyan kimi qılması onun üçün bir kaffarədir. Belə bir halda qəza var. Yox, bilə-bilə ötən namazın qaza qazasının olması haqqında ə, bir dəlil bilmirəm. Və İbn Hazm rahiməllahu taala dedi ki, "Əmma kən rabbuka nasiyasan, rəbbim undan değildi." Yəni belə bir şey olsa, yəni burada bir dəlil olmalı idi və Allah Taala həmçinin Nisa surəsi 103-cü ayədə buyurur: "İnə salatə kənetə aləlmüminətin kitaben mawquta." Həyətan namaz möminlərə müəyyən vaxtlarda fərz edilmişdi. Yəni namazın müəyyən vaxtı vardı. O vaxt qılındısa, qılındı. Yoxsa sonradan qılınmasının ona bir faydası olmur. Yəni bilərək ötərsən. Necə ki, məsələn, əgər zöhr namazı saat 1-də girir və 3-də çıxırsa namazın vaxtı. Bir insan bilə bilə zöhr namazını 1 saat 12-də qılarsa, sayılmadığı kimi, ona heç bir faydası olmadığı kimi, həmçinin 4-də artıq vaxta çıxandan sonra qılması da eyni ilə ona bir faydası olmur. Ona görə namazlar ötmək olmaz. Əgər Peyğəmbər sallallahu əleyhi və səlləm döyüş vaxtı döyüş gedə-gedə namazları qılıbsa, e, yəni o bildirir ki, xüsusən cemaatda, hər cemaat halında qılınıb Ə, yəni heç vaxt namaz ötmə. Hər bir halda insan namaz qılmalıdır. Hətta dəst namaz almağa su olmazsa təyammüm etməyə, torpaq da olmazsa, yəni o halında namaz qıl, namaz buraxılmamalıdır. İnnamal mu'minun ellazina izəkərəllahu vəcəlat qulubuhum